Əssalamu aleykum. Bugünkü dərsimiz Bəyni Yedək dərsindəndir. Biz bu günləri Bəyni Yedəkin iş dərsini keçirik inşallah. Əl-Vahdətul Ulə, birinci dialoq, birinci dərs. Ət-təhiyyətu və-tarifu. Yəni ət-təhiyyətu salamlaşma, və-tarifu da tanışlıq deməkdir. İndi isə başlayaq iç mövzumuza. Burada birinci hissədə kişi cinsinə aiddir, ikinci hissədə isə qadın cinsinə aiddir. İndi baxaq burada dialoqlarda nə deyir bizə. Əl-hivar, deməli, əl-hivarul əvvəli birinci dialoq deməkdir. Bunu biraz uzaqlaşdırım. Bəli. Xalidun və Xalilun. Xalidlə Xəlil arasındakı dialoqdur. Əssəlamu aleykum. Və aleykuməssələm. Yəni sənə salam olsun və sənin üzərinə salam olsun. İsmi Xalid. Adım Xaliddir. Məsmukə. Adın nədir? Yəni kə ilə verdiyinə görə məsmukə. Sənin adın nədir? İsmi Xalil. İsmi orada yə, yəni mənim adım Xalil, Xəlildir. Keyfə halukə? Halukə hal deməkdir, yəni halun hal deməkdir və deyir sənin halın necədir? Bi xeyrin, yaxşıyam. Vəlhəmdülillah, Allaha həmd olsun. Və keyfə halukə əntə? Bəs sənin halın necədir? Yəni əntə burada kişi cinsinə aiddir və mənası sən deməkdir. Deyir bəs sənin halın necədir? Bi xeyrin, yaxşıyam. Vəlhəmdülillah, Allaha həmd olsun. Sonra indi bunun hissəsində qadın cinsinə aid salamlaşmadır. Əssəlamu aleykum, sənə salam olsun. Əslində sənə deyil burada, kum deyir, sizə salam olsun. Və aleykuməssələm və sizə də salam olsun. İsmi Xavlə, deyir mənim adım Xavlədir. Yəni buradakı yə həm kişi cinsinə aiddir, həm də qadın cinsində. Həm kişi yədən istifadə edib deyə bilər mən, mənim, həm də qadın cinsində istifadə edən deyə bilər ki, mənim. Mənim adım Xavlədir. Məsmuki burada artıq ki ilə verir. Yəni kə kişi cinsində olduğuna görə burada isə ki ilə verirlər. Çünki ki qadın cinsindədir. Məsmuki, sənin adın nədir? Deyir ki, ismi Xədicə, mənim adım Xədicədir. Keyfə haluki, sənin halın necədir? Bayaq keyfə halukə dedi, indi isə keyfə haluki deyir. Sənin halın necədir? Bi xeyrin, mən deyir, yaxşıyam. Vəlhəmdülillah, Allaha həmd olsun. Və keyfə haluki ənti və deyir, sənin halın necədir? Burada əntə bayaq kişi cinsində sən deməkdir. Burada isə